Bir daha sabahınız xeyir olsun. ATV Səhər davam edir. Studiyamızın çox maraqlı qonaqları var. Özdə sayları da çoxdur. Onlar nədən danışacaqlar bizə? Geyimləri də fərqlidir uşaqların. Mən gəlin onlarla sizə tanış edeyim, sonra mövzumuza keçəcəm. Belə ki, mental arifmetik üzrə mütəxəssis İradə Xəlilova bizlə bərabərdir. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Və bizim şagirdlərimiz də burada var. Onların adlarını sadalayım. Yusuf, iki Yusufimiz var. Vaqif buradadır. Humay, Miray, Dəniz. Hər biriniz xoş gəlmisiniz. Balaca dostlarımıza salamlayırıq və başlayaq elə ilk sualdan. Niyə? Çünki biz deyil az öncə öz-özümüzə müzakirə edirdik ki, söhbət nədən gelir, bu necə baş verir? Buyurma, elə sizən sualı ünvanlayaq. Mental aritmetik haqqında ümumiyyətlə belə eşitmişik, amma həmişə belə adama biraz qəribə gəlir ki, necə olur ki, birdən-birə uşaq bu boyda hesablamanın, bizim bir 10 dəqiqə vərəq üzərində hesabladığımız riyazi hesablamaları onlar bir neçə saniyə içərisində həll edə bilirlər. Ümumiyyətlə, nədir bu elmin əsası, nədən ibarətdir, nə dərəcədə lazımlı bir elmdir? Buyurun. Xoş gördük hamınızı. Mən ilk növbədə sizin verilişin kollektivinə, ATV kanalının rəhbərliyinə öz təşəkkürümü bildirirəm ki, mental aritmetiklə bağlı bu mövzunu işıqlandırırsınız. Çünki bugün, belə deyək də, əksər insanlar arasında mental aritmetik proqramı müxtəlif fikirlər səslənir bu proqramı haqqında. Mən onu indi açıqlama gətirəcəm. Bildiyiniz kimi, hər bir insanın sağlamlığı üçün idman vacib amillərdən biridir. Mental aritmetik də beynin gimnastikası, beynin idmanıdır. Və 80% uşaqlarda hal-hazırda müasir dövrdə, o da telefon, televizyadan istifadə nəticə yaddaş, qavrama, anlama, dərk etmə zəifliyi, sonra daha çox diqqət dağınıqlığı var ki, bunlar da məktəbdə onların girdikləri imtihanlarda, summativlərdə böyük bir, belə deyim də, mənfi hallar yaradır, onların müvəffəqiyyət faizini aşağı salır. Əslində, zihnin inkişafı üçün, yaddaşın inkişafı üçün bir çox üsullar da var. Məsələn, xarici dil öyrənmək var, məntiqi və məntiqi məsələlərin həlli, krasvordların həlli, şeir əzbərləmək yaddaşı gücləndirir. Amma ən effektiv üsul mental aritmetik proqramıdır. Bilirsiniz ki, məsələn, hər hansı bir uşaq olub, bilmirəm indi, valideynlər bunu təsdiqləyəcək, çox savadlı uşaqdır, hər şeyi bilir. Amma sadəcə imtihanlara gedir, diqqətsizlik ucubatından, belə deyək, nəticəsi çox zəif olur. Və bu yaddaşla, diqqət dağınıqlığı ilə bağlı müxtəlif, belə deyək də, psixologlara müraciət edirlər, ondan sonra hər hansı bir dərman preparatlarına, məsələn, balıq yağı filan istifadə edirlər. Amma ən effektiv üsul mental aritmetik proqramıdır ki, bu proqram uşaqlarda beyin gücünü, beyin potensialını qat-qat artırır. Dərsdə öyrənir. Oxuduğu bütün fənə, bu tək riyaziyyat fənninə, belə deyim də, müsbət təsiri yoxdur. Məsələn, təbii ki, riyaziyyat elmlərinin açarıdır və hesablar, riyaziyyat hesablar üzərindədir. Amma bu proqramda beyin gücünün artırılması uşaqların dərsdə öyrənməsinə, bütün fənləri mənimsənilməsinə kömək edir və mən deyərdim ki, bu proqram 21-ci əsrin proqramıdır. Bizim yaşlı insanlara keçərlidir. Mən əslində Amerikada yaşlı insanlara tətbiq edirlər bu proqramı. Çünki bilirsiniz də, yaşa dolduqca insanda beyin hüceyrələri öz funksiyalarını itirir və bu beyni aktiv saxlamağa kömək edən mükəmməl bir proqramdır. Və hətta bu uşaqları gələcək həyata hazırlayır. İş həyatında daha bacarıqlı olurlar, çətin məsələlərin həllinə rahatlıqla gələ bilirlər. Sürətli düşündüyü, məntiqi düşündüyü üçün həmişə iş sahəsində də fərqli uşaqlar kimi yetişir. Neçə ildə tədris olunur belə bir proqram? Əslində, Azərbaycanda 2011-ci ildən tədris olunur bu proqram. Onun ilk tədrisini mən aparmışam Azərbaycan üzrə. Və demək olar ki, yüzlərlə uşaqlar məzun olub bizdən. Bir şeydə mən indi səmimi söhbət edirik, istəyirəm bunu da deyim. Bizi bu yaxınlarda... Bizə məktəb yaşlarından gələn bir şagirdim mənə zəng elədi ki, İradə xanım, mən dövlət quluğuna qəbul olmuşam və sizə keçdiyim mental aritmetik proqramı mənə həm universitetə daxil olanda imtihanlarda, həm bu imtihanda mənə çox kömək elədi. Yəni, demək olar ki, mənə sırf nə yaxşı ki, mən bu proqramı keçdim və mənə iş həyatımda da çox böyük təsir var, müsbət təsir var. Mən valideynlərə tövsiyə elərdim, valideynlər çox vaxtı belə deyir. Bu proqram nəyə lazımdır ki? Bu sürətli hesabdır. Xeyr, bəli, belə deyək, sürətli hesabdır. Mental aritmetik sürətli hesabdan keçir. Riyaziyyat vasitə olaraq istifadə olunur. Amma əsas məqsəd uşağın beyin potensialını qat-qat artırmaqdır. Yenə deyirəm, qavrama, yaddaş, bugün uşaq məsələni oxuyur-oxuyur, anlamır. Analiz eləyə bilmir. Problem budur. Valideynləri demək istəyirəm ki, heç sıxılmasınlar.
Bu proqram yəni heç bir maneçiliyi yoxdur. Daha doğrusu əksinə uşağın dərs öyrənməsində. Bilirsiniz də dərs proqramımız da ağırdır. Uşaqlar öyrənir, saatlarla otağa girir, dərs öyrənə bilmir. Nə yaxşı, bu uşağın yaddaşı güclüdür. Oxuduğunda gedib dərsdə qarşı tərəfə ötürə bilir. O qızcığazın adı nədir? Ümumiyyətlə baxıram ki, uşaqlarımız xeyli aktivdirlər. Çünki ayağını bayıqdır. Məncə gəlin onlardan başlayaq. Kimdən başlayacaq siz? Birinci biz Yusif Qurbanov Yusif bizə İgid Əskər mahnısını oxuya-oxuya eyni zamanda iki rəqəmli ədədləri hesablayacaq və mən bir şeyə qeyd edeyim, bilirsiniz necədir? Rəqs edərək, mahnı oxuyaraq hesab bir az çətindir. Bilirsiniz də o rəqəmləri toplayıb çıxmalıdır. Eyni zamanda da həm eşidir, musiqi səsi gəlir, həm də hesablamaları aparmalıdır. Və burada Miray balamız var. Birazdan o sizə çox təəccübləndirəcək. Çünki ən çətin misalı balacaqdır, amma ən çətin misalı eləyəcək. Deməli, sağ və sol tərəfdən gələn rəqəmləri, iki rəqəmli ədədləri həm bu tərəf, sağ tərəf, həm sol tərəfə hesablayacaq və üstə gəl şeir söyləyəcək Şuşa şeirini. Onu da izləyərik. Başlayaq Yusifdə. Yusif, gəlin Yusif. Yusif, buyur. İgid Əskər musiqisi gəlsin, zəhmət olmasın. Mikrofonu verin. Maşallah, çox gözəl gözəl. Sinəsinə sipər alaq, İgid əskər məkən dayaq. İki yoldan birini seç, birini seç. Azadlığın şərbətin iç, şərbətin iç. İgid əskər məkən dayaq. Şərbətin iç, şərbətin iç. ...515.298. 515.298. Mən də burada hesablayıram. Aha. Doğru cavabdır. Aferin Yusuf, təşəkkür edirik. Bir rəqəmli ədədlər deyil, 5 rəqəmli ədədin bir rəqəmliyə vurulmasını elədi. Aha. Mən bayaq səhv dedim, iki rəqəmli. O da çətinliyi elədi. Bəli, çətinliyi elədi. Gəlin elə vaxt girmədən növbəti balaca dostlarına gəlsin. Bir dənə də misal eləsin, 4 rəqəmli ədədləri 2 rəqəmə böləcək. Aha, buyurun. Bölmə əməli də var. Təbətin iç, İgid əskər, məkən dayan, məkən dayan. 81. 81. Təşəkkür edirik Yusuf. Aferin, gözəl. Bu elə də asan deyil, həm başqa işləmək olsun, həm də riyaciyyəti hesablamalısan. Yusuf, çevirin. Sən o gözəl özünü görsünlər. Yaşı da azdır. Balaca dostumuza aferin. Növbəti dostumuz adı Yusuf. Növbəti gəlir Humay xanım, bizim balaca Humayımız. Yusuf, əyləşdən Humay gəlir. Yagada Malinka mahnısını oxuyaraq və rəqs edərək iki rəqəmli ədədləri hesablayacaq. Gəl, yaxına gəl, mənim yanıma gəl. 11 saatdə gələn iki rəqəmli ədədləri. Такая ты грустинка, головная кандинка. Лопает глаза, лепра в потолок. Ягода маленько, пок-пок. Крутит головой, залетает в топ. Такая ты грустинка, холодная кандинка. Лопает глаза, лепра в потолок. Юз беш. Беш-беш. Беш? Ха, джаваб беш ты. Cavab 5-dir və bu doğru cavabdır. Super, eləsin, yaxşı. Təşəkkür edirik. Vox s tobou, tra-la-la, ta-pa-la. Pajdem so mnoy v kino, a khoshni v kino. Da-da, khot na lunu, mne se ravno. Ya kada malinka, pop-pop. 20, golovoy zaletayet top. Bəsdir. Aferin, təşəkkür edirik. Humay, çox sağ olun. Növbəti gələcək Abdiyev Yusif. Bu bizim canlı kalkulyatorumuzdur. Deməli, bütün beynəlxalq olimpiyadalarda, daxili olimpiyadaların demək olar ki, hamısında super çempion olub, sadəcə axırıncı beynəlxalq olimpiyadamızda birinci yerin qalibi. Bax, o yaxşı olmadı. Birinci yeri qazanım, hələ aşağı nəticədir bu. Bəli.
Amma dünya ölkələrində biz Türkiyədə olmuşuq, Rusiya, müxtəlif onlayn olimpiyadaların hamısında ən yüksək yerləri toplamış olan canlı kalkulyatorlar. Hazırda məndən arxada olan nəticələrini də görürsünüz. Sonda şəkil çəkdirərik canlı kalkulyatorla. Deməli, Abdiyev Yusuf 3 rəqəmli ədədləri 5 sayda gələn ədədlər 0.5 saniyə aralıqla hesablayacaq. Aha, başlayaq. Buyurun. 416. Yəni o necə çatdırdım, ümumiyyətlə görməkdən söhbət gedir. Doğru cavabdır, cavaba da baxaq. Cavab da doğrudur, yəni onu çatdırmaq lazımdır. Hə, 4 rəqəmli ədədləri, 3 sayda gələn 4 rəqəmli ədədlər, 0.4 saniyə aralıqla. Aha. Baxaq. Yəni 1 saniyə də deyil də. 0.4, baxaq. Aha, ora əlavə olunur və başlayacaq. Yəni heç 1 saniyə belə sərf olunmadı, onu deyəcək doğru cavabı. 10.385. 10.385. Doğru cavabdır. Bu necə bir beysidir? Biz çatdırmırıq o rəqəmləri görək. Baxın, doğru cavab aldı. İndi 6 rəqəmli ədədlər 5 sayda gələn. Artıq rəqəm sayı artır. 2.5 saniyə. 2.5 saniyə. 6 rəqəmli ədədlərdən söhbət gedir. Başlayaq, görək necə olacaq hesablama. Biz çalışaq, Maya, sən mən ümumiyyətlə oradakı rəqəmləri yadımıza salamak ki, neçənin üzərinə neçə gəlirlər. Mən o maraqlıdır ki, o necə mümkün olur ümumiyyətlə. Çox danışıb dostumuzu da istəmirəm, fikrini yayındırım. 121.05.44 121.05.44 Halaldır, doğru cavab. 6 rəqəmli ədədlər 2.5 saniyə aralıqla. Nə hərəkət edirlər, onu başa düşə bilməm. Mən izah verəcəm. Bir dənə də kök altı ən çətin bizim riyazi əməlimizdir. O məktəb dərsliyində keçib kök altını artıq? Yox, elə uşaqlarımız var, heç məktəbə getmir. Bugün bax, indi sizə göstərəcəm, məktəbə getmir uşaqlar. Gəlin elə eləyək ki, hamısına vaxt qalsın. Bu, axırıncı çalışmasıdır. Mənim özümə də maraqlı gəldi hər biri, o sirri öyrənməyə çalışacaq sizdən. Açıqlama verəcəm biraz da. Əl hərəkətlərlə çünki başlayırlar dostlarımız. Hazırda da kök altını hesablayacaq. Görək, cavab neçədir? 821. Aha, 821 deyir dostumuz. 821, doğru cavabdır. Çox sağ ol Yusuf, təşəkkür edirəm. Əslində uşaqlar çox vaxt həyəcanlı olur. İndi bir hind mahnısı gələcək. Mən bilim, Spider-Man gəl, hər hind mahnısı. Bizim dənizimiz məktəbə qədər proqrama gəl. Balaca qızımızdır, bayaq sizə demişdim. Sağ və sol tərəfdən gələn ayrı-ayrı rəqəmləri, iki rəqəmli özdə ədədləri hesablayaraq Şuşa şehrini söyləyəcək. Bu ən çətin mental aritmetikdə proqramdır. Neçə yaşı var dostumuzun? Birinci sinifə gedir. Ha, balaca dostum. Min şəhər adı var, dillər əzbəri, adların ən üstün adı döşşə, musiqin otu da oc tecası ilə dilimin şəhdi dadı döşşə. Ciyərdə nəfəsdir, damarda qandır, ruha qanad verən silli məkandır. 88 və 59. Ay Allah. Neçə bir dədir? 88, 59.
Bəh, şeyini de deyir. Baxır balaca gözünə. Çevirin belə səni görsünlər. Cavabı da göstərsinlər. Doğru cavab ekranda gördü. Bizim balaca. Adın neydi? Miray. Miray, aferin sənə. İndi Vaqif gələcək. Çox sağ ol, Miray. Vaqif gəl bura. Spider-Man gəlir. Spider-Man gələcək və onun maskasını da taxmalıyıq. Qoşa bilirsən, gəl bura, gəl. Aha. Doğru Spider-Man kimi hiss edirəm özümü. Sən istəyirdin burada olsa. Yoxsa yox? Bircə dəqiqə. O olmalıdır, Spider-Man-imiz. Aha. Bircə dəqiqə. Ümid edirəm ki, bizi görəcək. Yoxsa görürsən, alınmaz. Görə bilirsən, ekran görə bilirsən. Biraz məncə bu tərəfə belə... Belə dur, belə dur. Onun kim qoşa biləcəksən özün? Aha. Özün onu qoşa biləcəksən? Gəl. Hələ, ha, bunun üzərində hərəkət eləyəcək. Hərəkət eləyəcək, musiqi gəlsin, bir dəqiqə hazırlaşsın. Ha, musiqi gəlməlidir, onun üzərində hərəkət eləyəcək və hesablamanı da aparacaq. Aha. You know you stopped me dead while I was passing by. Now I'm back to see you dance just one more time. 16. 16 görə doğru cavabdır. Aferin. Eyb yox, bir rəqəm səhv. Davam elə, əladır, davam elə. Bir, deyir dostumuz cavabı. Bəli, doğru cavabdır, bir. Aha, yenə var. Bunu bitirsin, bir dənə də misal olsun. Altı dedi dostumuz. Super, doğru cavabdır. Onu da qeyd edelim ki, 21 sayda gələn misalı 0,4 aralıqla çox sürətlə hesabladı. Bəsdir. Bitti. Əyləşirsən dostum. Sonda bir dənə vaxtımız azdır, mənə maraqlıdır. Dostlarımız əl hərəkətləri ilə, yəni onun sirri əl hərəkətindədir yoxsa nədədir? Deməli, abaküs deyilən alət var. Türkiyədə abaküs deyilir, Yaponiyada soraban deyilir. O alətlə uşaqlar hesablamalar aparır. Bir müddət sonra o abak deyilən alət əl altından götürülür. Uşaqlar muncuqları xəyalarında təsəvvür eləyə-eləyə hesablama eləyirlər və bu da onların sağ yarım kürəsini inkişaf etdirir. Nəticədə sağ və sol yarım kürədən istifadə onların beyin potensialını çox yüksəklərə, yəni qat-qat artırır. Uğurlar artırır, uğurlarını da görürsünüz hazırda bir qismini burada yerləşdirmişik masanın üzərində. Təşəkkür edirik. Saylarından çox kubuklar var, maşallah olsun. Tam doğru, böyük uğurlarımız haqqında deyirlər. Buyurun, qısa olaraq deyim. Demək, 7 ölkə daxili olimpiyadamız olub. Bu yaxınlarda, demək, 7 ölkənin və 160 şagirdin iştirakı ilə beynəlxalq olimpiyadamız keçirildi. Amerika, Türkiyə, sonra Polşa, Qırğızistan, Qazaxıstan, Özbəkistan və Azərbaycanın iştirakı ilə çox möhtəşəm bir olimpiyada keçdi. Qonaqlarımız da çox bəyəndilər və Türkiyədə növbəti olimpiyadaya qatılacaq. Və mən qürur hissi ilə demək istəyirəm ki, bizim xarici ölkələrdə Azərbaycanımızın bayrağını çox qürurla dalğalandırırıq və bu balaca uşaqları o ölkələrdə, Azərbaycanımızda tanıdırıq. Çünki bugün bu uşaqlar gələcəyin, belə deyim də, həkimi, alimi, mühəndisi və təməlləri burada mental aritmetiklə qoyulan uşaqların gələcəyi çox parlaq olur. Sizə və Nur Üzlü balaca dostlarımıza təşəkkür edirik. Çox sağ olun. Sizə də təşəkkür edirik. Çox sağ olun bizi dəvət etdiyiniz üçün. Siz sağ olun, uğurlarınız bol olsun. Təşəkkürlər, sağ olun.